Bu gün Məhtanət Əsədova üçün özəl gündür. Bu gün onun doğum günüdür, ad günüdür. Vay, vay, vay. Və bizim də bu münasibətlə çox gözəl bir tortumuz var, sürprizimiz var. İstəyirəm ki, bu yerdə tort səhnəyə gəlsin. Hamınız durun, gəlin bura. Biz bilsəydik günlük şəhli gələrdik. Allah'a şükür olsun. Allah'a. Siz də buradan gedəndən sonra qeyd edəcəksiniz. Thank you.
aşk olsun.